Qarabağın son illərdə daxili və xarici arenadakı uğurları demək olar ki, bu komandanı bütün futbolçular üçün arzulanan məkana çevirib. Son zamanlar, xüsusən də Xəzər-Lənkəran maddi çətinlik yaşadığı bir vaxtda milli komandalarımızın, eləcə də Ağyaşlıların əsas üzvü 19 yaşlı Elnur Cəfərov Qarabağa keçməyə çox yaxın idi. Yanvarın 29-unda məhz Xəzər xəbəri açıqlamasında Cəfərov ilk növbədə xaricə getməyi düşündüyünü, alınmayacağı halda isə Qarabağı seçəcəyini demişdi. Maraqlıdır ki, Xəzər-Lənkəran və Qarabağ bu keçidi razılaşdırdığı halda futbolçu son çempiondan imtina edib. Klubla problem olmadı. Sadəcə belə deyək, yəni futbolçu tərəfindən yəni gəldi ki, bəs üzrlü hesab eləyin, bugün alınmadı. Yəni belə deyək. Elnur Cəfərov isə bu imtinaya aydınlıq gətirib. Ailəsi ilə məsləhətləşən futbolçu böyük ehtimalla qarşıdakı həftə ərzində əcnəbi klubla anlaşacağından Ağdam təmsilçisinə yox deyib. Qarabağ, yəni ki, Qarabağ elə komandadır ki, ona hörmətlə yanaşıram. Yəni Avropa sayığı komandadır. Yəni Qarabağa keçməməyin səbəbi oldu ki, yəni mənim böyüklərim var, mənə məsləhət verirlər də. Yəni mən bu günə qədər məsləhətlə gəlmişəm. Yəni məsləhət verdilər ki, yəni ölkədən xaricə çıxıb yəni orada karyeranı davam etdirmək lazımdır ki, yəni artımım üçün, belə yaşımdır ki, yəni xaricdə oynamalıyam ki. İndi Azərbaycanda çempionatda yəni vəziyyət hamımız görürük ki, çox pisdir. Yəni məsləhətçim ora gördülər, yəni ora. Ona görə Qarabağa alınmadı. Qeyd edək ki, Azərbaycanda transfer pəncərəsi fevralın 2-sində bağlanıb.